Ülvi Əmlakın səviyyəli izləyiciləri, hər vaxtınız xeyirli olsun. Sizə Hövsanda Ləvəngi deyilən əraziyə yaxın avtobus yolundan, mərkəzi yoldan piyada bir 7-8 dəqiqəlik məsafədə yerləşən 5 sotda 2 mərtəbəli paket kupçalı bir həyət evimizi təqdim edirəm. Bu bizim evimizin üz görünüşü. Həyətdə belə bir toyuqça saxlamaq üçün də şərait var. Yaxşı bağı, bağçası, meyvə ağacları, əlavə həyətdə bax burada görsənir su quyusu da var. İlk öncə deyim, hörmətli izləyicilərimiz, evin arası, mərtəbə arası monolitdir. Hətta damla, kirişə ilə ikinci mərtəbənin arası da monolitdir. Bu isə bizim həyətimiz. Evdə hal-hazırda yaşayış yoxdur. Burada yay mövsümü üçün mətbəx, həyət üçün hamam, sanitar qovşaq. Düzdür, həyətdəkilər hamısı təmirsizdir. Daxil olaq evimizə. Evə daxil olan kimi dəhlizimiz. Burada böyük bir belə dəhliz. Mətbəximiz burada yerləşir. Mətbəx mebeli qalacaq. Otaqlarımız hədsiz dərəcədə genişdir. Hörmətli izləyicilərimiz, birinci mərtəbədə 2 yataq otağı, bir qonaq otağı, ikinci mərtəbədə isə 3 yataq otağı, bir dənə bax belə qonaq otağı yuxarıda da var. Yataq otağımız. Bura digər yataq otağımız. Dediyim kimi evdə yaşayış yoxdur. Birinci mərtəbədəki ümumi sanitar qovşaq. Qalxaq ikinci mərtəbəyə. İkinci mərtəbə aboysuzdur. Dediyim kimi bir dənə otaq burada yerləşir. Böyük zal, yataq otağımızın biri. Otaqlarımız yəni hədsiz dərəcədə genişdir. Yuxarıdakı ikinci yataq otağımız. İkinci mərtəbədə dediyim kimi bir böyük zal, 3 dənə yataq otağı. 1 ilə 2-nin arası monolitdir. Üstəlik 2 ilə ikinci mərtəbə ilə kirişanın arası monolitdir. Hörmətli dostlarımız, hörmətli izləyicilərimiz, Hövsan qəsəbəsi Ləvəngi deyilən ərazidə mərkəzi yoldan, Almarketdən evə qədər piyada məsafəsi gəzə-gəzə dediyim kimi bir 7-8 dəqiqəlik məsafədə 5 sotda 2 mərtəbəli paket kupçalı həyət evi satılır. Son qiymət, hörmətli izləyicilərimiz, evə baxdıqdan sonra.